Bakıda Rahat Marketdə xanım işçilər generatordan çıxan tüstüdən zəhərlənib. Baku Post Azqaynar info istinadən xəbər verir ki, supermarketlərin daxil olduğu ING qrup MMC-nin işçilərinə hadisədən sonra tibbi yardım göstərilib və tibb müəssisəsinə yerləşdirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin Bakı Şəhər İdarəsi tərəfindən Rahat supermarketlərində daxil olduğu ING qrup MMC-nin rəhbərliyi barəsində inzibati xətalar məcəlləsinin istehsalatda baş verən bədbəxt hadisələrin araşdırılması və uçota alınması qaydalarının pozulması maddəsi ilə protokol tərtib edib. MMC-nin rəhbəri 1000 manat cərimələnib. ING qrup MMC-nin rəhbərliyi dövlət qurumunun qərarından Nərimanov rayon məhkəməsinə şikayət edib və protokolun ləğv edilməsini istəyib. İddiaçı tərəf bildirib ki, hadisə sentyabr ayında olub. Dərhal MMC tərəfindən təcili təxirə salınmaz tədbirlər görülüb və işçilər sağlamlıq vəziyyətinin yaxşılaşdırılması üçün tibb müəssisəsinə yerləşdirilib və aidiyyətə üzrə icra hakimiyyət orqanlarına məlumat verilib. MMC cərimələnib. Tamamilə qanunsuz və əsasız sayıb hesab edir ki, bu səbəbdən də həmin qərar ləğv edilməlidir. Məhkəmə ING qrup MMC-nin şikayətini təmin etməyib.